Xahiş edirəm, mənim evlatlarımın ünsiyyətini pozmasınlar. Məhkəmə qərarını kölgədə saxlamasınlar. Bu rüşvət kodruya son qoyasınız. Xahiş edirəm və tələb edirəm. Kanalımıza Bərdə rayon Arabacılar kənd sakini Vüsal Bədəlov müraciət edərək deyir ki, ona Ədliyyə Nazirliyinin İcra Baş İdarəsindən məktub gələrək onun 1015 manat aliment borcu olduğunu yazıblar. Şikayətçi bunların yalan olduğunu və ona aliment kəsilməmişdən öncə o övladı üçün aliment pulu ödədiyini qeyd edir. Şikayətçi uşaqları ilə ünsiyyətinin də təmin edilmədiyini Bərdə rayon İcra Propasiya Şöbəsinin yalan danışdığını bildirir. Vətəndaş üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən işləyək. Bərdə rayonunun Arabacılar kənd sakini Bədəlov Vüsal Vahidoğlu. Deməli, bu dəqiqələrdə evə daxil olmuşam. Bu günlərim oktyabr ayının biridir. Deməli, Ədliyyə Nazirliyinin İcra Baş İdarəsindən mənə bir məktub daxil olundu. Xahiş edirəm, bunu bir diqqətlə baxasınız, hörmətli Kanal 13 izləyiciləri. Baxın. Ədliyyə Nazirliyinin İcra Baş İdarəsi mənə gəlib. Oxuyum, burada yazılıb 2360 manat aliment kəsilib, düzdür, kəsilib. Ödənişlərim hazırda var. 1015 manat aliment ödənişi yazıb. Çox yalandır. İlqar müəllim, mən axı sizə demişəm ki, səhv eləmirəmsə, İlqar Muxtarov, siz bizim mükuratorsunuz. Mənim sənə zəng etdiklərimi sizə göstərirəm. Cənab Prezident, Ədliyyə Nazirliyi, buna bir diqqət eləyin. Görün, bu nömrələr haranın nömrəsidir. Bax. Baxın görün haradır, zəng vurulubdur hamısına. Mən hətta belə şey eləmişəm, çıxartmışam. Baxın Rusif Quliyev, sən qabaq qızı polislə gətirdirdin. Nətər oldu ha indi? Deyirsən ki, uşaq qız gətirir, uşaqları qanunu pozmur. İndi şey eləyirsən ki, uşaq belədir falan, uşaq getmir. Yalandır. Uşaq məndən ötər canını qurban verəsdir. İlqar Muxtarov, sala sizə çeklərimi təqdim eləməyə məcburiyyət qarşısındayam. Baxın, 27-si 1-ci ay 2021-ci il. O görüm pul görsədilir, 175 manat, düzdür mü? Birinci ay, yox, 21-i, o heç də biri, o, hələ o, baxın, sizdən xahiş edirəm, Kanal 13 izləyicilər. Baxın, mənə aliment kəsilməmişdi, balamın canı aliment ödəmişəm. Birinci ay, baxın, xahiş edirəm, diqqət edin, baxın, orijinal çeklərdir. Mən elə bir ata, vicdansız ata deyiləm. Mən evladımı aliment kəsilməsə, qanun mənə ehtiyac deyilir belə getirəndə. Mən vicdanlı bir oğlanam. Devlətimi sevən bir adamım. Evladımı sevən bir adamım. Başladıq. Üçüncü aydan məndən aliment tələb ediblər. 18-ci üçüncü ay, 2021-ci il. Ödənişin pulu göstərilir. 195 manat. Düzdüyü qardaş. O görüm, dördüncü ay, idi mi bu da? Hə, dördüncü ay. İlqar müəllim, sizə tərcümə yığıram. Baxın, dördüncü ay. Görsədirir. Yəni, nəzərinizə çatdırım ki, bax, qoy, tarixlər görsədirəm. İlqar müəllim, xahiş edirəm, nəzər salasın. 5-ci ay, ödənişlər. Sonra, 6-cı ay yoxdur, səhv eləmirəmsə. Amma hamısı ödənilibdir. Bax, 7-ci ay. İlqar müəllim, bax, 3-cü ay. Nəzərinə çatdırıram ki, o gün Azərpoçtdan gev çıxartmışam. Deməli, 3-cü aydan bəri, 2021-ci ildən bir belə pul ödəmişəm. Qardaş, mənim 400 manat borcum var, 260 manat aliment ödəyirəm. Xahiş edirəm, mənim evlatlarımın ünsiyyətini pozmasınlar. Evim kasıb olduğum üçün işığı zəifdir. Aktı belə tutun, mənim məhkəmə qərarını kölgədə saxlamasınlar. Bu rüşvət kodruya son qoyasınız. Xahiş edirəm və tələb edirəm. Budur, onda Bərdə məhkəməsinin çıxartdığı 260 manata icra propasiya desin ki, vətəndaşın işi gücü yoxdur. 2018-ci ildən iş istəyir. Onda ondan aliment tələb eləməyək. Məni aldatdınız bir dəfə. Yazmışsınız. 23-cü maddənin rəhbər tutub Bərdə məhkəməsinə geri qaytartdırmışdınız ünsiyyəti. Sizin orada nə maddi marağınız var idi? Mənim evladımın ünsiyyətini geri qaytartdırmışdınız. Xahiş və tələb eləyirəm. Bunun hamısı Bərdə icra propasiyanın şikayətləridir. Bərdə icra propasiya yalandan deyir. Təkrar göndərirəm. Baxın. Ədliyyə Naziri təşəkkür eləyirəm. Baş idarəyə göndərmişsiniz. İcra baş idarəsinə. Baxın. Təşəkkür eləyirəm. Məktubu cavabsız qoymamışsınız. Amma buna baxmayaraq şikayətim əllini tapır. Bax sən Allah, 1015 manat mənim borcum var. Yalanla mənim evladımın ünsiyyəti niyə körüyürsən? Görmə. Deyə bak görürsünüz 1015 manat. Mənim 1015 manat borcum yoxdur, 300-400 manat borcum var. Mənim evladımın altı bazar ünsiyyəti təmin edilməlidir. Ali Məhkəmənin prerum qərarından istifadə etməyin. Xahiş edirəm və tələb edirəm. Cənab Prezident, mənim işimi al ver Bərdə polis şöbəsinə.
Mən təsəvvür elə bunlara kart şifrəsi açdıramırdım. Hər ay pul ödəyirəm 8 manat yalanla maaş. Bax bu yaxında mənə kart nömrəsi alıblar. Bunlar bir mənalı mənim pulumu bilmirəm, mənim evladıma çatmır. Mən belə başa düşürəm. Çünki ünsiyyətim təmin edilmir. Kanal 10 sizdən xahiş edirəm bunu paylaşın.